Qaradağ rayonunda qabaqcadan əlbir olan bir qrup şəxs dövlət tərəfindən xüsusi qorunan təbiət ərazilərinin mühafizə qaydalarını pozaraq qızıl axtarmaq məqsədi ilə milli tarixi bədii qoruqlardan birinin ərazisinə qanunsuz daxil olublar. Onlar qorudakı mədəni sərvət hesab olunan qayaların dibindən qazıntı işlər apararaq xüsusi maddi dəyəri olan əşyalar talamağa cəhd göstərib və nəticədə mədəni sərvətlərin yararsız hala salınmasına səbəb olublar. Qaradağ rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri tədbirlərlə əməli törətməkdə şübhəli bilinən 42 yaşlı Kamil Ömərov, 59 yaşlı Məmməd Rəsul İbrahimov, 41 yaşlı Əkbər Əkbərov, 50 yaşlı Niyaməddin Əliyev və 47 yaşlı Elşad İskəndərov müəyyən olaraq saxlanılıblar. Həmin şəxslər öz əməllərini mobil telefonları vasitəsilə də lentə alıblar. Faktla bağlı cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir. Sevinc Lakıoğlu, Medios TV.